Hamıda arvatınız xeyir olsun əzizləyicilər, Xəzər SMK ilə Jazel Game komandası, Jazel Game komandası mübarizə aparacaq. 12-ci tur çərçivəsində keçirilən qarşılaşmada 2-ci dövrən belə deyək debutudur. Heyət tərsə təqdim edirəm, başlayırıq Jazel'dən. Jazel komandasından qapıda Elşən Qasımov, 9 Elşin Abbasov, 28 komandan kapitanı İlqar Əkbərov, 33 Elşin Eydarov, 50 Vasif Quliyev, 20 Şam Qalxantayev və 85 Fərhad Mehdiyevdir. Xəzər SMK qapıda Vahid Quliyev, 7 Füzuli Gülverziyev komandan kapitanıdır, 11 Elvin Əsanov, 9 Cavidan Qafulov, 19 Fərid Əliyev, 10 İskəndər Məmmadov və 8 Rəvan Musayevdir. Maç başlayır, hər iki tərəfə uğurlar arz edirik. Həm növə qırmızı geyimdə çıxış edir. Qırmızı şeytanlar, belə deyək, Jazel geyim komandası. Həm növə ağlı qaralı geyimdə isə Xəzər komandası. Sikuliyev toxunuş var və oyunda ilk üçün zərbəsi. Sürgül Vəcəv burada. Topu toxumuşdu, bu dəfə out. Mehdiyev. Onun zərbəsi qapıdan aralı keçir. Quliyev indi topu oyuna daxil edir. Fərid. Qafulov. Mehdiyevin qarşısı gəlmiş top. Yenidən Qafulov öz səhvini düzəldir. Füzuli Gülverciyev. Füzuli. Füzuli zərbə indirir və burada qalxı bir al oynadı. Elşin Qasımov topu ram edə bildi. Eydarovdan uzun ötürmək, Elşin Abbas başla burada. Topu çevirsə təhlükə olacaqdır. Fərd Əliyev yenilənmiş heyətlə oynayır. Artıq bütün komandalar transferlər edib pəncərədən istifadə edərək heyətlərin bir qədər də gücləndirir və çempionluğa namizədlik irəli sürür. Zülgül Vəziv. Sürpriz transferlər haqda məlumat olacaq. Təbii ki, hər oyun görəcəksiniz artıq bugün ilə çərçivəsində hansı transferlər, hansı güclü oyunçular, hansı komandalara keçib və daha da komandasını gücləndirib. Çox maraqlı transferlər gözləyir sizi bugün. Hələ ki, sürpriz olaraq saxlayıram. Top indi Jazel Game komandasının oyunçularındadır Mehdiyev. Toxunuş var və out burada Jazel Game komandasının. Elçin Heydarov. Yenidən Heydarov. Yox, Qafulov daha acəl tərpəndi. Nicavidan Qafulovla top. Asanov, Füzuli Gülverciyev. Füzuli Gülverciyev və Qasımov dəf etdi. Cərmə zərbəsi vurulacaq. Xəzər komandasının oyunçuları cərmə zərbəsini yerinə yetirir. Sözsüz komandanın ən təcrübəli oyunçularından Füzuli Gülverciyev demək olar. Burada Həsanovun zərbəsini iki cəhətdə Elşən Qasımov ram edir. Elçin Abbasov. Vasif Quliyev. Yan xəttən Jazel Game komandasının oyunçuları topuna daxil edir. Qafulov. Toxunuş var və out Xəzər Simxan. Fərd Əliyev. İndən Fərid. Bunu da səhvə yol verir və indi Fərhad Mehdiyev yan xəttən topuna daxil edir. Fərd Əliyev. İskəndər Məmmədov, Fərid, Cavidan Qafulov. Top Qasımova gəlir. Elşən Qasımov topu oyuna daxil edəcək. Görüşdə hələ ki hesab açılmayıb. Jazel Game 0,
Xəzər SMK 0. Hesab belədir. Heydarov çatacağım topa. Burada Qafılov toxundu. Out Jazel komandasının. İçinə basıb. Başla zərbəsi və qalxıdan alacaq ala keçdi. Uzaq küncü nişanlanmışdı. İçinə basıb. Zülgül Vəziyev uzaqdan yoxlayır. Burada Yedərova dəydi top. Daha bir out Xəzər İsimxanın. Vəziyev top kapdan alacaq ala keçir. Son zamanlar çox formdadır. Füzuli Gülveciyev ardarda. Çetin komandalara 5-ə qədər demək olar qol vurub. Məsələn, Yeni Günəşliyə 5 top vura bildi. Blokda da Səfid Mönsü 3 top qalmışdı. Fərid Füzuli Gülveciyev Həsanov Həsanov Eyni top Vasif Quliyevin qarşısına gəlir. Vasif Quliyevin zərbəsi və soyada daşı Quliyev dəf edə bildi zərbəni. İndi Səfət Mürəsə küncdən zərbə olacaq. Heydarov. İqar Əkbərov. Fərad Mehdiyev. Zərbəsi qədər təhlükəli alınmı. Qafılov. Qasımov o qədər qayıdır top. Fərid. Quliyev. Gülverciyev və toxunuş var. Out Xəzər İsimxan. Həsanov. Fərdəliyev. Gülverciyev. Fərid sıyrıldı rəqibindən. Füzuli istiqamətə oturma qeydə qalındı. Fərad Mehdiyev topladı. Vasif Quliyev. Vasif Quliyev zərbə indirir və top qapıdan alacaq alı keçdi. Artıq ikinci dəfədir çərçivə istiqamətinə zərbə indirir Vasif Quliyev. Bir dəfəsində qapıçı dəf edə bilsə də ikinci zərbəsi qapıdan aralı keçdi. Toxunuş var və out Xəzər İsimxan. Fərad Mehdiyev. İskəndər Məmmədov orada topu oğurladı. İndi Həsanov da top. Burada Elşən Qasımov toxundu topa. Topu riskə getmirək meydandan da çıxarır. Out Xəzər İsimxanın. Fərid Əliyev. Qasımovla qalır top. Fərad Mehdiyev. Heydarov. Bu da Xamtayevin zərbəsiydi. Şamxal Xamtayev. Vasif Quliyevin yerinə meydana daxil olub. Və topa ilk toxunuş gedir. Qasımov. Mehdiyev. Out. Jazel Game komandasında. İçinə basıb. Qafılov topa toxundu və indi küncdən zərbə olacaq. Şamxal Xamtayev künc zərbəsini yerinə yetirir. Fərid. İçin Qasımov topladı. Fərad Mehdiyev. İqar Əkbərov və qapı tiri. Vara baxılacaq bu ehtimal İqar Əkbərovun zərbəsindən sonra. Vara baxılacaq. Vara baxıldı. Qola etiraz var idi. Az öncəki epizodda. Tirdən yox.
İçeriden karakterini düşünürdüler ama gol qeydə alınmadı. Ama penalti təyin edilir. Burada Liqa Rəhbərova son olarak. Səhv etməmişsə Liqa Rəhbərova yoxsa Elçin Abbasov nəhmət olmuşlar. Hər bir halda penalti təyin edilir. Və Fərhad Mehdiyev yoxsa Quliyev, Fərhad Mehdiyev və topu qapıdan aralı vurdu. Fərid. Bəndə. Top Fəriddə qalır və indi Elçin Abbasov top meydana çıxara bildi. İskəndər Məmmədov zərbəsi və Elçin Qasımov qaytarır. Özə topla irəliyir. Böyük ihtimal zərbə indirəcəkdi. Yəsən burada Qafılov toxunur topa. Küncdən zərbə. Heydarov. Qalqı bir topu almaq edəcək. Qasımov da qalır. Qarşılaşmada hələ də qol səsi yoxdur. Mehdiyev. Şamxal Xamtayev. İlqar Rəhbərov. Ziyaqan alay-alay ötürmə burada Abbasova çatır ama Abbasov topu düzgün ram etmədi. İndi Qafılov yan xətdən topu oyunda xəlidir. Out. Şazel Qeym komandasının. Qasımov. Elçin Abbasov. Fərhad Mehdiyev. Topladı. Heydarov. Mehdiyev, Fərhad Mehdiyev ötürmə, Xamtayev çatmadı burada Füzuli Gülverdiyev əl oynadı. Out, Şazel Qeym komandasının. Xamtayev, Mehdiyev, onun zərbəsi və top qapısına indi. Gözev, Gülün Əsanov. Şimdi Rəsil komandasına keçir. Heydarov. Heydarovun zərbəsi və toxunuş var idi mi? Yox. Var idi, var idi toxunuş. Şimdi küncdən zərbə olacaq. Heydarov. Elçin Abbasov. Xantayev. Qapısı zərbəndə fədirdi. İskəndər Məmmədov topladı. İskəndər Məmmədov. İlqar Rəhbərov ondan topu alabildi. Heydarov. İlqar Rəhbərov. Şampal Xantayev. Heydarov. Toxumuş var və out. Şəsəl qeym komandasının. Tayyif, Fərhad Mehdiyev burada topun istiqamətini dəyişdirmişdi ama qapısıda qalır top. İskəndər Məmmədov. Qalq bir topu oynayacaq. Həsənov. Qafılov. Qafılov topladı. İskəndər Məmmədov. Həsənov top çatmadı və out. Şazel komandası. Mehdiyev. Xamtayev burada toxunsa bəlkə də fərqlənəcəkdi. Hələ ötürmə vermişdi Mehdiyev ona. Altıca ayağı çatmadı. Fərdəliyev. Qafılov. Füzuli Gülverdiyev. Həsanova əla gördü ama burada Elşan Qasımov vaxtında irəli çıxmışdı. Qapı boş kalır. Vasif Quliyev qarşıladı təkrar epizod və top qapının üstündən keçir.
Kapını tam bağlayabildi Vasif Quliyev. Füzulinin zərbəsinin indirməsinə imkan vermədi. Mehdiyev. Heydarov. Toxunuşu var və ikinci zərbə. Üçünün basıb və gol küpür dəf edə bildi Quliyev. Top meydanda qalır. İskəndər Məmmədov topladı. 3-2 yaxaladılar. İskəndər Məmmədov yenə topladı. Onun zərbəsi qapıdan aralı keçir. Qasımov topu oyuna daxil edəcək. Gələr. Həsənov qapısında keçir. Qapı dirəyi. Direkt qoldan xilas etdi. Ən real maçda qol epizodu bax buydu. Qərarını gözləyirik. Səhvət edirəmsə out. Xəzər SMK yan xəttən topu oyuna daxildir. Heydarov. Üçün Abbasov. Toxunuş var və out. Şəzəl Kim Kabandasın. Basov başla zərbə və gol! Vasif Quliyevin mükəmməl ötürməsini, mükəmməl başla zərbə ilə tamamlayır İlçin Abbasov. İlk dövrədə də bir neçə ilə başla gol vura bilmişdi İlçin Abbasov başla zərbə ilə və ikinci dövrə başlar başlamaz yenə də başına əla işlətdi. Şazil Geym 1, Xəzər SMK 0. Rəvan Musayev daxil olur İskəndər Məmmədovun yerinə. Topa ilk toxunuşudur Rəvan Musayevin. Fərid. İndə Rəvan. Fərid. Heydarov. Elçin Abbasov. Rəvan Musayevin qarşısına gəlmişdi top. Yenidən Elçin Abbasov. Rəvan Musayev topu qazanır. Şavidan Qafulov. Sanov, Qafulov və onun zərbəsi yaxşı alınmadı. İndi dərhal Fərhət Mehdiyev istiqamətini ötürmə gəlir. Heydarov. Şampal Xantayev. Heydarov. Şampal Xantayev. Fərhət Mehdiyev. Xantayev və top tora daxil olur. Ağıl dolu vuruş buna deyirdilər. Şampal Xantayev heç əziyyət çəkmədi. Sadəcə qapçının yanından topu tora daxil edir. Quliyev özü də orada çarpaş qaldı qapıda. Ötürmə və ya zərbə gözləyirdi, amma sadəcə yanından topu belə desək tora deyirlətdi Şampal Xantayev. Beləklər, Jazel Geym 2, Xəzər SMK 0. Rəvan Musayev. Fərhət Mehdiyev topu ondan uğurladı. Çinidarov. Bidarovun ötürməsi və burada toxunuş var idi mi? İkinci zərbə. Heydarov. Out, Şazel komandasında. Fərhət Mehdiyev. Xantayev, Vasif Quliyev. Şampal Xantayev. Heydarov. Vasif Quliyev. Out, Şazel komandasında. Bir.
yanlanmadı ve indi Xəzər komandası topladı. Həsanov. Davam Musayev. Ve Van ve top kapıdan arada keçir. Tamtayev. Ferhat Metiyev. Vasif Quliyev. Burada Quliyev topu yumruqladı. Heydarov topladı. Güzülü Gülvezyev top meydana çıxarır. Out Jazel komandasının. Bana çatmadı indi. Quliyev topu oyuna daxil edir. Fərid. Güzülü Gülvezyev. Uzaqdan yoxluyor və top kapıdan azar ala keçdi. Təhlükəli zərbə idi Füzuli Gülverziyevdən. İndi topu yenidən komandasına qazandırır. Fərid topladı. Fərid diagonal zərbə və bu zərbədə effektsiz alındı. Rasel komandası. 2, Xəzər SMK 0, hələ ki hesab belədir. Fərad Mehdiyev. Qafılovdan top meydanaşan tərk edir. Out Jazelin. Xəzər komandasına keçir Fərid. Out Xəzər. Dəfə out Jazel komandasına. Şuna bas. Heydarov. Şantal Xamtayev. Mehdiyevlə oynamağı düşündü ama azca qeyri dəqiqli oldu orada. İndi Həsənov topladı. Out Xəzər komandası. Fərid başla zərbə yox. Ümumiyyətlə, çərçivə istiqamətində getmədi. Xamtayevin də topladı. Komandasının ikinci qolun müəllifidir. Xamtayev. Vasif Quliyev. Fərad Mehdiyev. Şamkala top çatmadı. İndi Xəzər komandasında əks hücum ola bilər. Burada İçin Abbasov ideal oynadı. Uzaqdan yoxluyur və top qapının üstünə. Out Xəzər Simxan. Zülü Gülvezyev. Jazel komandasına keçir. Elşin Abbasov. Mehdiyevlə oynamaq istədi, amma bildilərin başa düşmədilər. Out Jazel komandasında. Fərad Mehdiyev, Elçin İdarov. Qasımov. Elçin Abbasov, yenidən Qasımov. İdarov. Fərad Mehdiyev, Elçin Abbasov. Yenidən Mehdiyev istiqamətində və turnirəcəm tərk edir. Həsanov. Out Xəzər Simxanov. Fərid. Rəvan Musayev. Cavidan Qafılov. Həsanov. Fərid. Fərid istiqamətə ötürmə. Çatdı, topu meydanda saxladı. Qasımovdan topu meydanda tərk edir. İkincidən zərbə. Həsanov.
Daha bir üçüncü zərbəsi. Kamtal Kamtayevin karşı gelir. Mehdiyev. Elçin Abbasov. Kamtayev. Erol Mehdiyev, Elçin Abbasov ve 3-0. Dublu resimleştirir Elçin Abbasov. Şəsəl komandası 3, Xəzər İsimxa 0. İlk hissə başa çatır. Jasel 3, Xəzər İsimxa 0. İkinci hissədə yenidən görüşəndik. İkinci hissədə yenidən hər bizi salamıyır. İlk hissənin nəticəsini sizə xatırladım. Jasel komandası 3, Xəzər İsimxa 0. Görək ikinci hissədə hadisələr necə cərəyan edəcək? İskender Məmmədov topladı. Füzuli Gülbəyəziyev. Diagonal zərb indirir Füzuli, ama kapıdan aralı. Heydarov. Fərad Mehdiyev. Heydarova top çatmadı və indi Quliyev topu oyuna daxil edəcək. Komandasının qalqı bir. İskəndər Məmmədov. İlqar Əkbərov. Out Xəzər İsimxan. Heydarov. Üçüncü zərbə. Füzuli Gülbəyəziyev. Füzuli zərbə indirir və gol! İnatla irəlilədi topla. Qüvvətli sağ ayağını işlətdi və yenə də bu oyunda da fərqlənir Füzuli Gülbəyəziyev. Qeyd etdiyim kimi, komandasında son zamanların ən formda olan oyuncusudur. Xəzər İsimxa 1, Jazeli komandası 3. İkinci isə qolla başlayabildi Xəzər komandası. Yan xəttən top oyuna daxil edir Jazeli komandası. Gülbəyəziyev. Yenidən Füzuli. Dilqar Əkbərov topa toxuna bildi. Out Xəzər İsimxan. Həsanov. Fərid. İskəndər Məmmədov. Toxunuş var və out Şəzəl komandasında. Vasif Quliyev. Elçin Abbasov. Out Xəzər İsimxanın. Rəvva Musayev. Füzuli Gülbəyəziyev. Vas ötürmə və top yenə də qayıtdı Quliyev istiqamətinə. Xəzər komandasında qalır. Onun ötürməsi qeyri dəqiq. Out Jazel komandasının. 1-2 Vasif Quliyev. Musayev qarşıladı. Rəvan Musayev orada rəqiblərin keçir. Zərbə indirir burada qaytardı. Qasımov və indi Fərid də top
direği, qaydan top. Burada Qasımov nəyi çıxartdı? İkinci zərbə olacaq. İskəndər Məmmədov və top qapınsın. İçin Abbasov. Müqar Əkbərov. Zübrəsanov bu topu qazanır. Out Xəzər İsimxanın. İskəndər və top qapına qalır. Fərid. Ümumiyyə qeyirdəyik indi Şəsəl komandasının oyunu hücum həmləsi olacaq. Və bu zərbədə qeyirdəyik alınır. İndi Quliyev topu oyunu daxil etməlidir. Xəzər SMK komandasının qapısı. İskəndər. Quliyev. Həsənov topu düzgün ram etmədi və out Şəsəli. Vasif Quliyev. Meydarov. Vasif Quliyev. Evet, zərbəni zərsizləşdirə bildi. Adaşı. Dilər Quliyev. Out Xəzər İsimxan. Qapsın gör. Hasanov. İhtiyev topu kazanır. Meydarov. Elçin Abbasov. Zərbə və burada qapısı yenə yaxşı oynadı. Fərid. Füzuli Gülverziyev. Bu dəfə out Şəsəl komandasının. Vasif Quliyev. Qalq bir toplayla keçirir. Həsənov topladı. Füzuli Gülverziyev. Həsənov. Onun zərbəsi qapıdan aralığa keçir. İçin Abbasov. Mə qeydəyə qalındır. Rəva Musayev topladı. İskəndər Məmmədov. Füzuli Gülverciyev və İlqar Əkbərov. Yenidən Füzuli. Türmə qeyirdəyə qalınır indi. Şəsəl komandasının hücum həmləsi ola bilərdi. Qarşı tərəf də türmədə səhvə yol verməsəydi. Rəva Musayev. Fərid. Out Xəzər İsimxan. Heydarov. Heydarov zərbə indirir və qol! Mehdiyevin ötürməsindən sonra için Heydarov da adını qol vuranlar siyasına yazdıra bildi. Şəsəl 4, Xəzər İsimxan 1. Fərid topladı. Füzuli Gülverciyev. İndən Fərid. Məşən Qasımov. İçin Abbasov. Heydarov. İçin Abbasov. Abbasov. Zərbəsi və burada müdafəçilərdən top meydançanı tərk edir. Out. Şəsəl geyim komandasını. Abbasova top çatmadı. Quliyevin də topu daxil edəcək Xəzər İsimxan komandasının qalqı biri. Rəva Musayev. Fərid. Sirkuliyev topu kazanır. İlqar Əkbərov.
Elçin Abbasov, Qasımov, İlqar Əkbərov, Mehdiyev, Heydarov qapısında keçir, qapı boş qalır və 5-1. Dublunu rəsmiləşdirir Elçin Heydarov. Füzuli Gülverziyev topladı. Rəvan Musayev. Qafulov. Gülverziyev. Qafulov. Həsanov. Gülverziyev. Əliqar Əkbərov top meydandan çıxarır. Out Xəzər Əsimxan. Həsanov. Və indi Həsanovun qarşısına yenidən qayıdır top. Gülverziyev. Onun zərbəsi və top qapıdan aralı keçdi. Heydarov. Yenidən top Heydarovda qalır. Aşırma bir zərbə qapı dirəyi. Baxımlı qola imza atacaqdı. Elçin Heydarov vurub dirəyə imkan vermədi. Qasımov da qalır top. Qarab Mehdiyev. Vasif Quliyev. Elçin Heydarov. Quliyev. Qarab Mehdiyev. İlçin Abbasov. Qafulovdan səhv edilməyəcə top meydançanı tərk edib. Out Şasel komandası. Heydarov. Və top tora daxil olur. İlçin Abbasov da görüşdə dublini rəsimləşdirir. Şasel komandası 6. Xəzər Əsimxa 1. Aşığı belə. Oyun gözlənilmirdi Xəzərdən daha mübarizəli, başa-baş mübarizəli oyun gözlənilirdi, amma nədənsə hesab bunu tam əksini göstərir. Mehdiyev, Həsanov ondan topu oğurlaya bildi. Fərid, Füzuli Gülverciyev, Cavidan Qafulov, ötürmə yaxşı alınmadı, indi Heydarov topladı. Qaliyev, yenidən Heydarov. Zərbəsi və top qapısına keçir. Sənə hakim qolu qeydə aldı mı, yoxsa əlli oyundu mu? Əlli oyun. Quliyev topuna daxil edəcək. Qafulov. Gülverciyev. Allah sayılır rəqbinlə. Qafulov. Fərid. Elçin Abbasov topu qazanır. Heydarov. Sarıbından topu ala bildi. Ötürməsi qeydəyə qalındı. Mehdiyev də qalır top. Mehdiyev, Mehdiyev zərbəsi və qaytara bildilər. İndi Musayev topladı. Dördə iki yaxalıblar rəqiblərini. İndi Qafulov topladı. Füzuli Gülverciyev, Füzuli. Qafulov. Top qapıdan aralı keçir. Vasif Quliyev topladı. Out Xəzər Əsimxan. Həsanov. Gülverciyev.
Zərbəsi və qapı tiri. Heydarov. Və bu top da tora daxil olur. Kettirkini Səfət Məmsələsinin əşdirdi Heydarov. Jazel 7, Xəzər SMK 1. Verciyev uzaqdan, ona bu dəfə qeyri deyik. İlqar Əkbərov. Elçin Abbasov. İlqar Əkbərov. Uzun bir ötürmə, Heydarov istiqamətində əla alınır. Topladı Heydarov. Vasif Quliyev və Musayevdən top menecan təhk edir. Out Şasel komandasının. Elçin Abbasov. Başlaz zərbə indirməyə macal tapdı, amma geri deyil. Gürvəciyev. Pərdə top çatmadı və out Şasili. Heydarov. Vasif Quliyev. Onun zərbəsini yenə zərsizləşdirə bildi Suay Dadaşı. Bu İlqar Əkbərovun zərbəsi idi, qapıdan aralı keçir. Füzuli Gülverciyev. Oxunuş var və out Xəzər. Və out Şasel komandasını. Daha bir out və Xəzər komandası yan xəttən topu oyuna daxil edir. İçin Abbasov. Xəzər komandasına keçir Fərid. Çövdən Qafılov, Füzuli Gülverciyev və Qasımovdan əla seyv. Şən Qasımov idi seyv edən. Out Şasel komandasında. Heydarov. Fərat Mehdiyev. Heydarov, Fərat Mehdiyev və top tora daxil olur. Jasel 8, Xəzər SMK 1. Füzuli Gülverziyev topladı. Cavidan Qafılov. Gülverziyev. Ziyal bir hərəkətlə çıxır 2 oyuncu ahidəsindən. Ötürməsi qeyri dəqiqə alınır Füzuli Gülverciyevin. Heydarov. Qafı üzrün rahmə etmədi və out Xəzər Simxan. Rəvan Musayev. Füzuli Gülverciyev. Rəvan Musayev, Cavidan Qafılov, yenidən Rəvan, yenidən Cavidan, Füzuli Gülverciyev, Rəvan Musayev, ötürməsi qeydə qalınır və out Jasel komandası. Elyarov, Vasif Quliyev, Vasif Quliyev və top qapıdan aralı keçir. Rəvan Musayev. Fərid. Həsanov. Cavidan Qafılov. Həsanov. Topu Elçin Heydarovun qarşısına gəlir. Qantayev. Bu dəfə qapıcı oyunu oxudu və topram edə bildi. Gülverciyev. Tümün vana çatmadı. Topu Elçin Qasımov da qalır.
Heydarov. Fərad Mehdiyev. Şampal Xamtayev. Heydarov. Və zərbəsi qapıdan alaraq keçir. Qafulov topladı. Fərid. Ümumiyyət sötürmə və Elşən Qasımov da qalır top. Fərad Mehdiyev. İlqar Əkbərov. Şövdən Qafulov topu qazandı. İndi Həsanov, Qafulov. Bu hücumda. Effektsiz oldu. Şamxal Xamtayev topladı. Heydarov. Xamtayev, Heydarov. Və boş qapıya zərbə indirmədi burada Heydarov. Xamtayevin fərqlənməsini istəyirdi, amma qeyrdəyik nəticədə epizod yarandı. İndir Əvan Musayev topladı. Füzuli Gülvəziyev, Fərid. İndən Füzuli, amma topu az qalsın. Şəsel komandasına keçəcəkdi. Rəvan Musayev, Qafulov. Audu Xəzər Simxan. Gülvəziyev. Şunun zərbəsi və top qapın üstünə keçir. Heydarov qapışıla üzbəyüz qalıb. Topu qovuşdurur. Dördüncü qoluna imza atır. Jazel 9. Xəzər Simxa 1. Zədəli oyunçu da var. Nəsif Qulyev zədələnib. Həsanov. Füzuli Gülvəziyev. Nədən Həsanov. Onun da zərbəsi qapını aralı keçir. Və maç başa çatır. Şəhzəli komandası 9, Xəzər Simxa 1. Hər iki tərəfə gözəl oyuna görə təşəkkür edirik. Növbəti görüşdə uğurlar arz edirik. Yanımızda Füzuli Gülvəziyevdir, Xəzər Simxa komandasının kapitanı. Füzuli bəs almırıq sizi açığı, belə bir geri dönüş gözlənilmirdi Xəzər komandasına. Çünki kubokda və 11-ci turda ilk dövrənin son oyunda daha yaxşı performans göstərmişdi komandamız. Amma bu günləri yeni transferimizin də meydanda olmaması bəlkə də buna təsir etdi. Əvvəlcə qalib komandanı təbrik edirəm, çox gözəl oyun apardılar. Uduzmağımız əsas səviyyəti biz kubok oyunlarına çağırırıq, liqa oyununda çox geri olduğumuza görə. Çox da əhəmiyyət daşımır. Təzə transferləri burada gətirib oynadırıq ki, komanda alışsınlar. Yəni də komanda çox gözəl oynadı. Təbrik edirəm. Gələcək oyunlarda, kubok oyunlarında inşallah yaxşı olur. Növbəti turda uğurlar arz edirik. Yanımızda İlqar Əkbərovdur. İlqar bəy, salamlayırıq sizi. Qələbə münasibəti ilə də təbrik edirik. Həqiqətən də Şəsel komandası bu günləri ikinci dövrədə ilk debut oyununda necə möhtəşəm qayıdış olduğunu göstərdi. Əvvələ çox sağ olun, bir daha təşəkkür edirəm müsahibə üçün. Yaxşı oyun oldu, düzdür. İndi hesabın arasında fərqə baxmayaraq, oyunun axırına qədər biraz daha ağır gedirdi oyun. Yəni, hesab etsə belə böyük ola bilər, ancaq rəqib komandanı təbrik edirəm, yaxşı oyun oldular. Birinci dövrədir, yəni transferlər deyiləm ki, düzdür, bu gün onlardan bir dənə qapçımız iştirak edirdi. İnşallah növbət turlarda iştirak edəcəklər, görə də inşallah yaxşı olar bundan sonra. Təbrik edirəm rəqib komandanı da bilirəm. İnşallah bizə də yeni transferlərinizi görmək çox maraqlılar. Uğurlarınız daima bol olsun. Sağ olun.